Salam. Bugünkü dərsimiz söz birləşmələri və cümlədir. Azərbaycan dili müəllimi Salayeva Nigar. Söz birləşmələri və cümlə dilçiliyin sintaksis bölməsində öyrənilir. Söz birləşməsi iki və daha artıq müstəqil mənalı sözün birləşməsindən yaranır. Morfologiyada nitq hissələrini öyrənərkən biz orada qeyd etmişdik ki, əsas nitq hissələri müstəqil leksik mənaya malik olur. Köməkçi nitq hissələri isə müstəqil leksik mənaya malik olmayan sözlərdir. Mənim arzum, vətən həsrəti, səni görmək, vətənə qayıdanda. Bu birləşmələrdə hər bir söz müstəqil leksik mənaya malikdir. Əgər birləşmənin tərkibindəki hər hansı bir söz müstəqil leksik məna daşımırsa, deməli, o söz birləşməsi sayılmır. Məsələn, evə tərəf, sənin kimi, kömək etmək, oxuya bilmək birləşmələrinə fikir verək. Burada tərəf, kimi sözləri qoşmadı. Etmək, bilmək sözləri isə köməkçi feildir. Deməli, evə tərəf, sənin kimi, kömək etmək, oxuya bilmək birləşmələri söz birləşməsi deyil. Söz birləşmələri quruluşuna görə sadə və mürəkkəb olur. Sadə söz birləşmələri iki sözün birləşməsindən yaranır. Mürəkkəb söz birləşmələri isə üç və daha artıq sözün birləşməsindən yaranır. Məsələn, ananın məktubu. Bu, sadə söz birləşməsidir. Çünki burada iki söz iştirak edir. Mürəkkəb söz birləşməsi kimi yurdumun qədim torpağını göstərmək olar. Aşağıda qeyd olunan ana kimi mehriban, əməlinə görə peşman olmaq söz birləşmələrinə fikir verək. Bu söz birləşmələrdə sadə söz birləşməsi sayılır. Nəyə görə? Çünki burada iki müstəqil leksik mənalı söz var. Kimi burada qoşmadı və heç bir müstəqil leksik məna daşımır. Əməlinə leksik mənaya malik sözdür. Peşman olmaq isə leksik mənaya malik olan feili tərkibdir. Burada isə görə qoşmadı. Ona görə biz bunların hər ikisini sadə söz birləşməsi götürürük. Çünki burada qeyd etdiyim kimi iki müstəqil leksik mənaya malik olan söz var. Söz birləşmələri ilə sözlərin bir-birindən oxşar və fərqli cəhətləri var. Gəlin indi onlara fikir verək. Söz birləşməsi ilə sözün oxşar cəhətləri hansılardır? Həm söz birləşməsi, həm də söz ad bildirir. Onların hər ikisi cümlənin qurulmasında iştirak eləyir və hər ikisini başlanğıc formaya malik olur. Başlanğıc forma nədir? Başlanğıc forma sözdə necə götürülürdüsə, yəni başlanğıc forma qramatik şəkilçiyə qədər olan hissə götürülür. Məsələn, kənddə sözündə başlanğıc forma kənddir. Çünki də burada qramatik şəkilçidir. Söz birləşməsində də başlanğıc forma bu cür götürülür. Məsələn, kəndin gözəl havasında başlanğıc forma kəndin gözəl havaya qədər olur. S burada, deməli, ı mənsubiyyət şəkilçisi, s bitişdirici olduğuna görə, yəni qramatik şəkilçi olduğuna görə başlanğıc forma ona qədər götürülür. Məsələn, daşın ağırlığı birləşməsinə fikir verək. Burada lıq şəkilçidir, amma leksik şəkilçidir. Biz də bilirik ki, başlanğıc forma, formaya leksik şəkilçi daxil olur. Qramatik şəkilçi isə daxil olmur. Yəni, başlanğıc forma qramatik şəkilçiyə qədər olan hissə götürülür. Ona görə də daşın ağırlığı söz birləşməsində başlanğıc forma ağırlığa qədər olur. I burada başlanğıc formaya daxil deyil. Bundan başqa, bunların fərqli cəhətləri də var. Yəni, söz və söz birləşməsinin fərqli cəhətləri var. Gəlin, indi bunlara fikir verək. Sözlər səslərdən yaranır, söz birləşməsi isə ən azı iki sözün birləşməsindən yaranır. Sözlər leksik vahidlərdir. Yəni, onlar dilimizin lüğət tərkibində hazır şəkildə mövcuddur. Söz birləşməsi isə nitq prosesində formalaşır. Yəni, onlar sintaktik vahidlərdir. Söz birləşmələrinin mənasında konkretlik olur, sözlərdə isə ümumilik olur. Yəni, daş deyəndə ümumi daşdan gedir söhbət. Amma daşın ağırlığı konkret daşın, hansısa bir daşın ağırlığından gedir söhbət. Sözlər quruluşuna görə sadə, düzəltmə və mürəkkəb olur. Söz birləşmələri isə quruluşuna görə sadə və mürəkkəb olur. Söz birləşmələrində əsas və asılı tərəflər olur. Bundan başqa söz birləşməsi, məsələn, sözə hazır cavab sözünə fikir verək. Hazır cavab sözü mürəkkəb sözdür. Burada biz onu mürəkkəb söz kimi istifadə etdikdə vurğu sonuncu hecaya düşür. Hazır cavab. Yəni sözdə bir vurğu olur. Amma onu biz söz birləşməsi kimi hazır cavab şəklində istifadə etdikdə hər bir sözün ayrılıqda vurğusu olur.
Söz birləşmələri və cümlə, əvvəldə də qeyd etdiyim kimi, bunlar sintaksis bölməsində öyrənilir və bunlar sintaksik vahidlərdir. Söz birləşməsi ilə cümlənin oxşar cəhətləri hansılardır? Onların hər ikisi sözlərdən təşkil olunur. Hər ikisi sintaksik vahiddir, yəni hər ikisi nitq prosesində formalaşır və hər ikisində sözlər müəyyən ardıcıllıqla sıralanır. Fərqli cəhətləri isə odur ki, cümlədə bitmiş bir fikir olur, cümlədə müəyyən bir intonasiya olur, cümlə söz birləşməsinə nisbətən geniş sintaksik vahiddir. Söz birləşməsindən fərqli olaraq, yəni biz söz birləşmələri necə qeyd edirik? Söz birləşmələri deyir ki, söz birləşməsində ən azı iki söz olmalıdır. Amma ondan fərqli olaraq, cümlələr bir sözdən ibarət ola bilər. Məsələn, səhərdir. Bunlar söz birləşməsi ilə cümlənin bir-birindən fərqli cəhətləridir. Qeyd etdik ki, söz birləşmələrində iki tərəf olur. Bir tərəf olur əsas tərəf, digər tərəf olur aslı tərəf. Mən söz birləşməsinin ikinci tərəfi, bunlar belə də qeyd olunur, yəni birinci tərəf, ikinci tərəf. İkinci tərəf adlanır əsas tərəf, birinci tərəf adlanır aslı tərəf. İkinci tərəfə tabi edən, birinci tərəfə isə tabi olan tərəfdə deyirlər. Söz birləşmələri əsas tərəfin ifadə vasitəsinə görə iki yerə ayrılır. Söz birləşmələri və feili bir söz birləşmələri. Yəni, əsas tərəfin, ikinci tərəfin hansı sözlə ifadə olunursa, biz ona əsasən deyirik ki, bu ismi birləşmədir və yaxud da ki, feili birləşmədir. İsmi birləşmələr təyini söz birləşmələri də adlanır. Nəyə görə? Çünki burada asılı tərəf, əsas tərəfi izah edir. Aslı tərəf ikinci tərəfi izah etdiyinə görə bunlara təyini söz birləşmələri də deyilir. Təyini söz birləşmələri 3 yerə ayrılır. Birinci növ təyini söz birləşmələri, ikinci növ təyini söz birləşmələri və üçüncü növ təyini söz birləşmələri. Birinci növ təyini söz birləşmələrinin yaranmasında heç bir şəkilçi, xüsusi şəkilçi iştirak etmir. Yəni biz bu birləşmələri izah edərkən onu qeyd edirik ki, burada bu birləşmənin yaranmasında tərəflərin heç bir xüsusi şəkilçi qəbul etməsinə ehtiyac yoxdur. Burada sözlərə fikir versək, bu birləşmələrin hamısı birinci növ təyini söz birləşmələrdir. Gözəl qız, daş bina, qara buludlar, igid əsgər, qədim şəhər, yəni bunların hamısı birinci növ təyini söz birləşmələridir. Bu təyini söz birləşmələri cümlədə təhlil olunarkən, sintaksik təhlil edərkən bu birləşmələrin hər bir tərəfi ayrıca cümlə üzvü kimi götürülür. Birinci tərəf adətən təyin olur, ikinci tərəf isə müxtəlif cümlə üzvləri ola bilər. Qeyd etdim ki, bunlar yəni təhlil olunarkən hərəsi ayrı cümlə üzvü olur. Amma bunların içərisində elə istisnalar ola bilər ki, elə söz birləşmələr ola bilər ki, onlar bütövlükdə bir cümlə üzvü olsun. Məsələn, yeni il, bugün, ana vətən, bu tip söz birləşmələri, birinci növ təyini söz birləşmələri bütövlükdə cümlənin bir üzvü olur. Deməli, bu birinci növ təyini söz birləşmələrində birinci tərəf həmişə təyin olur, ikinci tərəf isə digər cümlə üzvləri ola bilər. Yəni, tamamlıq, mübtəda, tamamlıq, zərflik və xəbər ola bilər. Məsələn, gözəl qız qapıya yaxınlaşdı. Nə etdi? Yaxınlaşdı, hara yaxınlaşdı? Qapıya kim? Qız. Hansı qız? Gözəl qız. Məli, burada qız oldu cümlənin mübtədası. Onlar daş binaya daxil oldular. Nə etdilər? Daxil oldular. Hara daxil oldular? Binaya. Hansı binaya? Daş. Yəni, burada yer zərfliyini bildirdi. Bakı qədim şəhərdir. Burada şəhərdir. Nədir? Burada cümlənin xəbəri olur. Yəni, birinci növ təyini söz birləşmələrinin ikinci tərəfi cümlənin təyindən başqa digər cümlə üzvləri ola bilir. Birinci tərəf isə həmişə təyin olur. Mən əvvəldə də qeyd etdim ki, birinci növ təyini söz birləşmələri heç bir şəkilçi qəbul etmir. Yəni, bu demək deyil ki, bu birləşməni təşkil edən sözlər şəkilçi qəbul etmir. Bunlar şəkilçi qəbul edə bilir. Sadəcə bunun yaranmasında, yəni birinci növ təyini söz birləşmələrinin yaranmasında xüsusi şəkilçi tələb olunmur. Məsələn, bunlara fikir verək, qara buludlar. Bu sənədlər, burada fikir veririk ki, ikinci tərəf cəm şəkilçisi qəbul edib, yəni qramatik şəkilçi qəbul edib və yaxud da ki, birinci tərəfin leksik şəkilçi qəbul etdiyinə fikir verir, maraqlı kitab
yalançı adam, yatmış uşaq. Burada leksik şəkilçi qəbul edib. Yəni, hər iki tərəf həm leksik, həm də qramatik şəkilçi qəbul edə bilər. Birinci növ təyini söz birləşmələrdə quruluşuna görə sadə və mürəkkəb olur. Sadə təyini söz birləşmələri 2 sözdən, mürəkkəb təyini söz birləşmələri isə 3 və daha artıq sözdən ibarət olur. Yəni, bu yuxarıda qeyd olunan söz birləşmələri sadə, aşağıda qeyd olunan söz birləşmələri isə mürəkkəb söz birləşməsidir. İkinci növ təyini söz birləşmələri. İkinci növ təyini söz birləşmələri necə yaranır? Bu söz birləşmələrinin birinci tərəfi qeyri-müəyyən yiyəlik halda, ikinci tərəfi isə üçüncü şəxsin mənsubiyyət şəkilçisini qəbul etmiş olur. İkinci növ təyini söz birləşmələri də quruluşuna görə sadə və mürəkkəb olur. Yəni, burada da yenə əgər iki söz varsa sadə söz birləşməsi, üç və daha artıq söz varsa mürəkkəb söz birləşməsi olur. Məsələn, qız qalası deyəndə bu sadə söz birləşməsi, qız qalası operası desək, bu artıq mürəkkəb söz birləşməsi olur. İkinci növ təyini söz birləşmələrinin birləşmələri bütövlükdə cümlənin bir üzvü olur. Bu birləşmələrdə sözlər arasına başqa söz artırmaq olmur. İkinci növ təyini söz birləşmələrindən bəziləri var ki, onlarda birinci tərəfi müəyyən yiyəlik hala çevirmək olur, amma elələri də olur ki, onların birinci tərəfini müəyyən yiyəlik hala çevirmək olmur. Məsələn, gül ətri, bunu gülün ətri şəklində deyib, üçüncü növ təyini söz birləşməsinə çevirə bilirik. Amma Bakı şəhərini, Bakının şəhəri deyə bilmirik. Yəni, bəzilərində birinci tərəfi müəyyən yiyəlik hala çevirmək olur. İkinci növ təyini söz birləşmələrinin hər iki tərəfi eyni zamanda cəm şəkilçisi qəbul edə bilmir. Yəni, tərəflər ayrı-ayrılıqda cəm şəkilçisi qəbul edir, amma istisnalar var. İstisnalar, məsələn, atalar sözləri, həmkarlar ittifaqları kimi söz birləşmələrini göstərmək olar. Amma belə götürdükdə isə ümumilikdə, yəni ikinci növ təyini söz birləşmələrinin tərəfləri ayrı-ayrılıqda cəm şəkilçisi qəbul edir. Məsələn, dağlar qızı, gənclik illəri, körpələr evi, qocalar evi, yəni bu cür birləşmələrdə yalnız bir tərəf cəm şəkilçisi qəbul eləyə bilir. Üçüncü növ təyini söz birləşmələrində isə yaranmasına fikir versək, birinci tərəf müəyyən yiyəlik halda, ikinci tərəf isə hər üç şəxsin mənsubiyyət şəkilçisini qəbul etmiş olur. Yəni, bizim sinfimiz, bizim otaq, mənim otağım, sənin kitabın, onun alması, onların evləri, sizin otağınız. Yəni, burada birinci tərəf müəyyən yiyəlik halda, ikinci tərəf isə hər üç şəxsin mənsubiyyət şəkilçisini qəbul etmiş olur. Üçüncü növ təyini söz birləşmələrində, birləşmələri də deməli, sadə və mürəkkəb olur quruluşuna görə. İki sözdən ibarət olanlar sadə, üç və daha artıq sözdən ibarət olanlar mürəkkəb olur. İkinci növdən fərqli olaraq, üçüncü növ təyini söz birləşmələrində tərəflər arasına söz artırmaq olur. Məsələn, bizim sinfimiz, bizim geniş sinfimiz, sizin otağınız, sizin işıqlı otağınız. Məsələn, şairin şeirləri, şairin dünya şöhrətli şeirləri kimi araya sözlər artırmaq olur. İkinci növ təyini söz birləşmələrindən danışanda qeyd elədik ki, onlar bütövlükdə cümlənin bir üzvü olur. Üçüncü növ təyini söz birləşmələri də bütövlükdə cümlənin bir üzvü olur, amma istisna hal kimi bəzi hallarda tərəflər ayrı-ayrılıqda cümlə üzvləri də ola bilir. Məsələn, bizim sinfimiz, sizin otağınız, bu birləşmələri biz bütövlükdə bir cümlə üzvü kimi götürürük. Məsələn, bizim sinfimiz qarşıdadır. Burada belə deyəndə, bu formada bizim sinfimiz qarşıdakıdır deyəndə, burada nə qarşıdadır? Bizim sinfimiz. Amma biz desək ki, bizim sinif qarşıdadır, haradadır, qarşıdadır, nə qarşıdadır, sinif, hansı sinif, bizim sinif. Yəni, burada biz onu ayrı-ayrı, yəni cümlə üzvləri kimi götürəcəyik. Bu, üçüncü növ təyini söz birləşmələrinin, ikinci növ təyini söz birləşmələrindən fərqli xüsusiyyətlərindən biridir. Başqa bir fərqli xüsusiyyət. İkinci növ təyini söz birləşmələrinin yaranmasında birinci tərəf qeyri-müəyyən yiyəlik halda, ikinci tərəf isə yalnız üçüncü şəxsin mənsubiyyət şəkilçisini qəbul etmiş olur. Üçüncü növ təyini söz birləşmələrində isə birinci tərəf müəyyən yiyəlik halda, ikinci tərəf isə hər üç şəxsin mənsubiyyət şəkilçisini qəbul edə bilir. Və ikinci növ təyini söz birləşmələrindən fərqli olaraq, üçüncü növ təyini söz birləşmələrində hər iki tərəf cəm şəkilçisi qəbul edə bilir. Onların uşaqları. Burada gördüyümüz kimi hər iki tərəf cəm şəkilçisi qəbul etmişdir.
Bundan başqa söz birləşmələri içərisində qeyri-təyini ismi birləşmələr də var. Bu birləşmələr biz təyini söz birləşmələrindən danışanda qeyd etdik ki, təyini söz birləşmələrində asılı tərəf, əsas tərəfi izah etdiyinə görə onlara təyini söz birləşməsi deyilir. Qeyri-təyini ismi birləşmələrdə isə asılı tərəf əsas tərəfi izah etmir və buna görə də bunlar qeyri-təyini ismi birləşmələr adlanır. Bunlara, məsələn, böyüyə hörmət, ürəklərdə sevgi, uşaqlardan biri. Yəni, bunlarda əsas xüsusiyyət nədir? Birinci tərəfə fikir versək, birinci tərəf adlıq, yönlü, yerlik və çıxışlı halların şəkilçisini qəbul edə bilir. Yəni, bunlarda, bu birləşmələrdə asılı tərəf həmin şəkilçiləri qəbul edir. Bəzi birləşmələrdə isə birinci tərəf üçüncü şəxsi mənsubiyyət şəkilçili sözü olur, ikinci tərəf isə sifət olur. Məsələn, əlləri qanlı, gözləri yaşlı, başı dumanlı, fikir verir isə birinci tərəf, əlləri, gözləri, başı, bunlar üçüncü şəxsi mənsubiyyət şəkilçisini qəbul etmiş sözlər, ikinci tərəf isə düzəltmə sifətlərdir. Əsas tərəfin ifadə vasitəsinə görə ikinci növ birləşmələr feili söz birləşmələridir. Feili söz birləşmələrdə qeyd etdiyim kimi əsas tərəfin ifadə vasitəsinə görə, yəni onların əsas tərəfi təsriflənməyən feillərlə ifadə olunur. Və həmin təsriflənməyən feillərə görə də biz onları ayırırıq məsdər tərkiblərinə, feili sifət tərkiblərinə və feili bağlama tərkiblərinə. Məsdər tərkibləri deməli, burada əsas tərəf məsdərlərlə ifadə olunur. Burada bu sözlər, yəni bu birləşmələr, feili birləşmələr cümlədə ümumilikdə tərkib kimi gedir. Yəni, onların asılı olduğu sözlər birlikdə cümlədə tərkib adlanır. Onları biz bu formada adlandırırıq. Məsdər tərkiblərini, məsələn, vətəni sevmək, anamı görmək, rusca yazmaq, gözəl danışmaq, çox irəli getmək, diqqətlə dinləmək və s. bunlar hamısı məsdər tərkibləridir. Məsdər tərkiblərində qeyd etdiyim kimi ikinci tərəf, yəni əsas tərəf feili məsdərlərlə ifadə olunur. Birinci tərəf isə əsas nitq hissələri ilə ifadə olunur. Məsdər tərkibləri cümlədə ismi xəbər ola bilər, mübtəda, tamamlıq, məqsəd zərfliyi ola bilər. Məsələn, vətəni sevmək hər kəsin borcudur. Nə hər kəsin borcudur? Vətəni sevmək. Bütövlükdə cümlənin mübtədası oldu. Məsələn, anamı görməyi çoxdan arzulayırdım. Nəyi çoxdan arzulayırdım? Anamı görməyi. Burada cümlənin tamamlığı oldu. Ən böyük arzım anamı görməkdir. Nədir? Anamı görməkdir. Burada cümlənin xəbəri oldu. Anamı görmək üçün kəndə getmişdim. Burada nə üçün kəndə getmişdim? Anamı görmək üçün. Yəni, kəndə getməyin məqsəd odur ki, anasını görsün. Burada isə cümlədə cümlənin məqsəd zərfliyi olur. Feili sifət tərkibləri. Feili sifət tərkiblərində əsas tərəf feili sifətlə ifadə olunur, asılı tərəf isə müxtəlif nitq hissələri ilə ifadə olunur. Feili sifət tərkibləri cümlədə, deməli, mübtəda, tamamlıq, ismi xəbər, tərz hərəkət zərfliyi, miqdar zərfliyi, səbəb zərfliyi ola bilər. Məsələn, vətəni canından çox sevənlər, anamın dedikləri, sizdən aldığım, mənim, bunlar hamısı feili, yəni əsas tərəf feili sifətlə, asılı tərəf isə müxtəlif nitq hissələrlə ifadə olunub. Mənim illərlə gördüklərim mənə dərs oldu. Nə mənə dərs oldu? Mənim illərlə gördüklərim. Bu, bütövlükdə cümlənin mübtədası olacaq. Dünən axşamdan görüləcək işlər hələ də görülməmişdi. Hansı işlər? Dünən axşamdan görüləcək işlər. Burada isə bu, deməli, feili sifət tərkibi cümlənin təyini oldu. Yəni, feili sifət tərkibləri, demək, bütün cümlə üzvləri, yəni təyin, mübtəda, tamamlıq, ismi xəbər və zərflik də ola bilir. Feili bağlama tərkiblərində əsas tərəf feili bağlama ilə, asılı tərəf isə əsas nitq hissələri ilə ifadə olunur. Feili bağlama tərkibləri cümlədə əsasən zərflik olur. Yəni, zərflik, məqsəd və yer zərfliyindən başqa zərfliyin bütün məna növlərində ola bilir. Dərslərini yazmamış, işlər tamam olunca, dərslərindən iki alanda, yolun kənarı ilə qaçanda, yəni bunlar hamısı feili bağlama tərkiblərdir. Məsələn, cümlədə bunlara fikir verək. O, heyvanın nəriltisindən qorxub ağlamağa başladı. O, niyə ağlamağa başladı? Heyvanın nəriltisindən qorxub. Burada bu səbəb zərfliyidir. Qoca əlləri qabar olunca işlədi. Qoca nə qədər işlədi? Əlləri qabar olunca. Burada miqdar zərfliyini bildirir. Mən işlər tamam olunca qayıdacağım. Nə zaman qayıdacağım? İşlər tamam olunca. Burada zaman zərfliyini bildirir.
Yəni feili bağlama tərkibləri məqsəd və yer zərfliyindən başqa zərfliyin digər məna növlərində ola bilir. Sonda onu da qeyd edim ki, feili birləşmələr cümlənin feili xəbəri ola bilmirlər. Feili birləşmələrin asılı tərəfləri də feili ifadə oluna bilir. Məsələn, yeyib gedəndə, işləyəndə, yorulan fikir verirsə birinci tərəfdə feillə ifadə olunub. Söz birləşmələri haqqında mövzumuz bu qədər. Sağ olun.